Qafqaz müsəlmanları idarəsinin sədri Şeyxülislam Hacı Allahşükürpaşazadə bu gün ürək tutmadan dünyasını dəyişən Hacı Şahin Həsənlilə bağlı paylaşım edib. Şeyxülislam sosial şəbəkə hesabında aşağıdakıları qeyd edib. Qafqaz müsəlmanları idarəsinin qazalar şurasının üzvü ilahiyatçı Hacı Şahin Həsənlilə haqqın dərgahına qoşulub. Yaxınlarına, sevənlərinə Allahdan səbir diləyirik. Allah rəhmət eləsin. Ruhu şad olsun. Allahşükürpaşazadə qeyd edib. Qeyd edir ki, Hacı Şahin Həsənli vəfat edib. Dünən gecədən narahatlıq başlayıb və gecə ilə həkimə gedib, yoxlanışdan sonra evə qayıdıb. Səhər 5 radələrində Yasamal rayonunda yerləşən evində ürək tutmadan dünyasını dəyişib. Hacı Şahin Həsənli Yasamal qəbristanlığının yeni hissəsində dəfn olunacaq. Dəfn mərasimi bu gün saat 14:00-da keçiriləcək.